مرحوم میرزا جواد تهرانی رحمت الله تعالی علیه خدمتینده olmuşdu biz məşəddə olaydı. Ürəfay Beslan məktəbi təfkişdən idi. Çox kitab da yazıldı. Mərhum Mirzə Cavadə deyəndə deyərdər ixlas, elə xalis bir kişi idi. 80 ildən mütəcavüz ömr eləmişdi. Və dostanlar zindəcisində nəql edirlər. Mərhum Mirzə Cavad Tehrani nəql ilə halətində ki, bir gecəsi gəlik qapısına xanımına qol vermişmiş, saat 10-da gəlik evə. Gedirlər məclisdə, cərb olayım, saat 11-də gəlik evə çıxayım. O tərəfdən də Məşədə qarramışmış, hava soğuq, kasıban nəql edir, qapıdan keçəndə gördüm, şeyx, özüm büküb əbrayı oturum qapıda. Yəni, o şeyx, ki, bura haradır? Və gördüm, şeyx cavab, abi, burada niyə eyləşibsən? Deydi ki, xanıma demişdim, saat 10-da gəlirəm, xilafı vəd eləmişəm, 11-də gəlmişəm. 11-də gəlmişəm, indi mənə nəfsim deyir, səni küləh buraya. Ha? Bəzi adam çalsa, biz qapını gec açdılar, bilər, mən qapını dibdən çıxardar, deyə, rahat çıxardar, qoyar. Bəli, yerindən çəkər, çıxardar, qoyar yerinə. Bəli, hala girib evidə otlanmasa, Allah rəhm eləsin. Bəzi adam o qədər əsəbaniyyəti vardı, birdən elə bir kürəm otu çıxıq, xanavad otdanı. Hamı otdanı. Məxsusən kişi evdə girək, aramızı hər nə yerində. Kişi bəhəmdəcə, hər nə bəhəmdəyir. Qay olu mənə deyək, xanımla anam keçimi, deyəm, özü bəhəm vurma, sən bəhəm vurmasın özü, hər nə yerin tapacaq. Amma sən toğyan olursan, hər nə dağılır, cüm bilir sənsən, qəlb sənsən, diqqət eləcəyəm. Həqiqət budur. Ondan deyək, dedi ki, nəfsim mənə deyək, niyə özü küləyə vurduysa? Üqəlay aləm də cəmlənsə deyərdin, aqlan, məlim. Üqəlay aləm də buzdur, niyə özü soğuğa verirsən? Bu qarı tohu ilahi çürdü. Mərdan ilahi mafoq idilər, mafoq əqlimizdir, dərk edə bilmir ki. Və deyək, şey demiş ki, and olsun Allaha, Allahım elə bil mənə deyək, şeyx bəndəm yatıb. Özün xilaf eləyibsən, bəndəm yuxudan oyatma. Bəndəm cəman eləyib gəlməyəcək, sən yatıb, onu yuxudan oyatma. Bəhəm vurma. Nəfsim de şey, sənin soğuq dəyər, qapını aç. Vur qapını, zəncib edib dənə zəncib olsun, qapını açacaq. Və dedi, and olsun Allaha, Allah deyənim, qapını açmayacaq. Vurmayacaq, elə sübəcə buzu oturacaq. Onun neçə ləhzədən sonra bir də görür, xanım yüzü qapını açdı. Şeyh, imam əsrini yuxuda gördüm, buyurdu, bizim əzizimiz orada qapıda əyləşib, sən yatırsan. İş bu olar bəqiyyətullah. Ha, bəs olarsan bəqiyyətullaha. Həmin zində gündə an. Bir nəfər deydi ki, bir nəfər nəql edirdi ki, tökülmüşdü cəmaat, ay, Bəhcədi gözləməyə, mən də o eşikdə olan cəmaata dedim ki, ağa gəldi, ağa gəldi. Onun ay Bəhcədi özünü itirdi, dedi, hani ağa, hani ağa. Deyim, mən ay Bəhcədə dedim ağa, ağa Bəhcədi imam zamana müntəzir idi. O insaniyələr bəqiyyətullah, bəqiyyətullah xeyrun ləkumin kontum mumin, mümin, əhli iman. Sən çat hasili ömründə o iki Allah sənə verək, ona fikir elə.